Bölgələrdə taxıl biçini davam edir. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyət Əlaqələr və İnformasiya Təminatı Şöbəsindən verilən məlumata görə indiyə dək 991.792 hektar ərazinin taxılı biçilib. Bu, ümumi taxıl sayılarının 97,6%-dir. Orta məhsuldarlıq hər hektara 31,4 sentner olmaqla ölkə üzrə 3.116.469 ton taxıl yığılıb. 35 rayonda biçin başa çatıb. Qobustan, Xaçmaz, Qusar, Oğuz və Şəki rayonlarında da biçin yekunlaşır. Qobustan ərazisində arpa əkilən 9.382 hektar sahənin 9.262 hektarı, 22.258 hektar buğda sahəsinin isə 20.113 hektarı artıq biçilib. Xaçmazda isə təxminən 100 hektar buğda sahəsi qalır.